Aprel müharibəsindən sonra ordumuzun qüdrətini bir daha nümayiş etdirən günlü zəfəri. Uğurlu əməliyyatımızdan 5 il ötür. Az sonra bu qələbəmizdən ətraflı danışacaq dəyərli izləyicilərimiz. Hər vaxtınız bir daha xeyir olsun. Xəbər bələdçini Səbinə Qafarovada. Əvvəlcə saatın əsas xəbər başlıqlarına nəzər salaq. 5 il əvvəl Naxçıvanda nələr yaşandı? Günlük əməliyyatında ordumuz hansı uğurlar əldə etdi? Rusiya ilə Gürcüstan arasında aviareyslər bərpa edildi. Narazı gürcülər hava limanında aksiya keçirdilər. Moldovaya gedən həmyerlilərimizin sayı artıb. Azərbaycanlılar parlamentdə təmsil oluna bilər. Anonslarımızı izlədik. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. 5 il bundan öncə ordumuzun daha bir zəfər sədası bütün ölkəni ayağa qaldırdı. 30 ilə yaxın bir müddətdə erməni işğalı altında qalan Şərurun Günnüt kəndi və yaxınlıqdakı çox mühüm strateji əhəmiyyətli yüksəkliklər Qızılqaya və Qaraqaya ordumuz tərəfindən həyata keçirilən çox peşəkar əməliyyat nəticəsində düşmən işğalından azad olundu. Üç rəngli bayrağımız bu qədim ata-baba yurdunda dalğalandı. 2018-ci il may ayında baş tutan bu zəfər tariximizə Günnüt zəfəri adı ilə həkk olundu. Günnüt əməliyyatı aprel döyüşlərindən sonra Azərbaycan ordusunun qazandığı ən böyük nailiyyətlərdən idi və qeyd eləmək istəyirəm ki, bu əməliyyatlar nəticəsində Günnüt kəndi də daxil olmaqla 11 min hektarlıq ərazi ordumuzun nəzarətinə keçdi. Ordumuzun nəzarətinə sadəcə bu ərazilər keçmədi, həm də vətən müharibəsi zamanı düşmənin hərəkətlərini müşahidə etməyə imkan verən böyük bir yol. Görürüz. Laçın Xankəndi yolunu görmə imkanı yarandı və bugün qazanılan həmin o qələbədən düz 5 il ötür. Biz uzun müddət idi ki, xüsusi təyinatlı bölmələr tərkibində təlimlərdə iştirak edirdik və ciddi şəkildə hazırlaşırdıq. Həmin gün tapşırığın gəlməsi ilə ilk dəfə qarşılıqlı düşmənlə təmas nəticəsində tapşırığı yerinə yetirdik. Səhər açılana qədər düşmən ayılıb gördü ki, artıq mühəndis bəkitmək işləri də görülüb, bizim tərəfdən həmin torpaqlar bizim tam nəzarətimizə keçib. Belə bir tapşırıqda iştirak eləmək, həmin tapşırıqda uğuruna yerinə yetirmək mənim üçün böyük şərəf idi. Ərazi reliefi sıx dağlıq olduğu üçün bölmələr kiçik qruplar şəklində tapşırıqlar verildi və həmin tapşırıqlar nəticəsində strateji yüksəkliklər 20-si tarixində ələ keçirildi. Bunu görən düşmən ikinci dəfə bizə təxribat xarakterli hərəkət etməyə başladı və atışmalar baş verdi. Atışmalar nəticəsində xüsusən atılı bölmənin mənsubu əskər Tatarov Adil Əlioğlu qəhrəmancasına şəhid olmuşdu. Bu, bizdə intiqam hissi yaratmışdı. Biz bunun qisasını almaq məqsədi ilə düşmənin atdığı atışlara qarşılıq verərək onlardan bir neçəsini məhv etmişdik. Xüsusənatı mənsubu olaraq ilk əməliyyatım Günnüt kəndi oldu. İkinci uğurlu əməliyyatım isə 2020-ci il 27 sentyabr tarixlərində başlayan Vətən Müharibəsi Savaşında bir xüsusənatı mənsubu olaraq orada iştirak etmişim. Günnüt əməliyyatı Azərbaycan ordusunun hərf tarixinə qızıl hərflərlə yazıldı. Bildiyiniz kimi bu əməliyyatdan sonra 11 min hektara yaxın torpağımız düşmən tapdağından demək olar azad olundu. Eyni zamanda İrəvan, Laçın, Xankəndi yolu bizim nəzarətimizə keçdi. Daha sonra Günnüt kəndi, Arpaçay kəndi, Arpaçay su anbarı və Qızılqaya, Qaraqaya yüksəkləri də strateji yüksəklər ordumuzun sərəncamına keçdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan müxalifət lideri Kemal Kılıçdaroğlu'nun seçki kampaniyası zamanı səsləndirdiyi fikirlərə cavab verib. Qardaş ölkə lideri biz Qərbin yox, Türkiyənin istədiyini edirik deyib. AK Parti LGBT sızabilir mi? Biz Qərbin yox, Türkiyənin istədiyini edirik. Qərb nə istəsə edəcəyik. Deyə siyasət kitabımızda belə bir şey olmayacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İstanbulda Həmşəhri Dernəkləri Buluşma proqramında deyib. Seçki qabağı təbliğatında Rusiya ilə ziddiyyətli siyasət yürüdəcəyi ölkəni Qərbin üzünə tam açacağı ilə bağlı fikirləri ilə gündəm yaratmağa cəhd edən CHP lideri Kemal Kılıçdaroğlu'na cavab olaraq Türkiyə lideri bildirib ki, ölkəsinin tam müstəqil siyasi xətt yürütməsinin tərəfdarıdır. Amerika
S-400'leri geri ver dedi. Biz dedik ki hayır. Siz bize Patriot vermediniz. Biz savunma ile ilgili olarak bu adımı attık. Vermiş olsaydınız zaten bu yola tevessül etmeyecekti. Vermediniz, biz de bu yola tevessül ettik. F-16'larla ilgili, F-35'lerle ilgili biz adam gibi durduk ve duruşumuzdan taviz vermedik. Ülkemizin en büyük ekonomik ortağı Rusya'ya yönelik yaptırımlara katılarak Batı ne istiyorsa onu yapacağız dediler. Bay Bay Kemal, Batı'nın ne istediğini değil, Türkiye ne isterse biz onu yaparız. Qeyd edək ki, Türkiyədə mayın 14-də keçirilən seçkilərdə prezidentliyə namizədlərdən heç biri 50%-dən çox səs qazanmadığı üçün səs vermənin ikinci turu mayın 28-də keçiriləcək. İki namizəd Rəcəb Tayyib Ərdoğan və müxalifət lideri Kemal Kılıçdaroğlu arasında qalib gələn siyasətçi Türkiyənin prezidenti olacaq. Türkiye'nin Xarici İşler Naziri Mevlut Çavuşoğlu da Kemal Kılıçdaroğlu'nu sert tənqid edib. O bildirib ki, müxalifət lideri Azərbaycana karşı saymazlıq edib, bu səbəbdən dərhal üzr istəməlidir. CHP lideri Kemal Kılıçdaroğlu Azərbaycana üzr istəməlidir. Bunu Türkiye'nin Xarici İşler Naziri Mevlut Çavuşoğlu iştirak etdiyi tədbirlərdən birində deyib. Kılıçdaroğlu ortaya çıxardığı xəritələrdə və layihələrdə Azərbaycanı saymayıb, bununla da turizmi kölgə altına alan, vətəndaşlarımızı narahat edən açıqlamalar edib deyə Çavuşoğlu bildirib. Qeyd edək ki, Kemal Kılıçdaroğlu'nun seçki qabağı vəd etdiyi yeni İpək yolu xəritəsində Azərbaycan yer almayıb. Xəritədə 5,5 min kilometrlik quru yolu İran, Türkmənistan, Özbekistan və Qazaxıstandan keçərək Çinə birləşir. Layihə Türk dünyasını İrandan və Çindən asılı edərək onun zəifləməsinə xidmət ediriləcək. Zəngəzur dəhlizi layihəsini məhvə sürüklüyür. Azərbaycandakı Türkiyə vətəndaşlarının ikinci tur prezident seçkiləri üzrə səs verməsi başlayıb. Qardaş ölkənin Muxtar Respublikada yerləşən konsulluğunda da səhər saatlarından etibarən prosesə start verilib. Mayın 28-də Türkiyədə keçiriləcək prezident seçkilərinin ikinci turu üçün artıq ölkəmizdə səs verməyə başlanılıb. Türkiyənin Naxçıvandakı baş konsulluğunda burada yaşayan və təhsil alan Türkiyə vətəndaşları artıq səs vermə hüququndan istifadə edə bilirlər. Nəzərinizə çatdırmaq istəyirəm ki, Naxçıvanda 1300-dən artıq Türkiyə vətəndaşı məskunlaşıb və onlardan ötən seçkidə 75% iştirak etmişdi və seçici aktivliyinin yenə də eyni dərəcədə olması gözlənilir. Səhər saat 8-dən axşam saat 22-yə dək məhz 3 gün ərzində burada seçkilər keçiriləcək və ümumi nəticəyə uyğun olaraq onu da qeyd eləmək istəyirəm ki, buradakı seçici aktivliyinin yüksək olması gözlənilir. Son vaxtlar yeni siyasi kursuna və qonşu Ukraynada gedən müharibə səbəbindən strateji əhəmiyyətinə görə dünyanın gündəminə çevrilən Moldovada yaşayan azərbaycanlıların sayı az deyil. Həm yerlilərimiz burada ictimai fəallıqla yanaşı Moldovanın həyatında əhəmiyyət kəsb edən vəzifələrə sahibdirlər. Onların aralarında həkim, polis və digər peşələrə sahib olan həm yerlilərimiz var. Son vaxtlar yeni siyasi kursuna görə və qonşu Ukraynada gedən müharibə səbəbindən strateji əhəmiyyətinə görə dünyanın gündəminə çevrilən Moldovada azərbaycanlılar da az yaşamır. Həm yerlilərimiz burada ictimai fəallıqla yanaşı Moldovanın həyatında müxtəlif sferalarda müxtəlif vəzifələr tuturlar. Onlar arasında həkim, polis və digər peşənin sahibləri var. Bir ildən artıqdır ki, davam edən müharibənin ilk günlərindən Ukraynanı tərk edən çoxsaylı azərbaycanlıların əksəriyyəti məhz Moldovadan keçərək Azərbaycana və Avropaya pənah aparıb. Onların müharibənin dəhşətlərindən xilas olunmasına bu ölkədə yaşayan müxtəlif peşə sahibi həmyerlilərimiz böyük dəstək veriblər. Ərazicə kiçik, amma strateji cəhətdən əhəmiyyətli olan Moldovada azərbaycanlıların fəallığı günü-gündən artır. Təxminən 5000 əhali var. Bəli, 5000 Azərbaycanlı yaşayır. Bir də nə demək istəyirdim ki, axırıncı bir il ərzində biz burada məktəb təşkil elədik. Bizə dəstək verdi Azərbaycan
diaspora komitəsi. Oradan biz kitablar aldık, bize kitab gönderdiler. Onun əsasında ondan əlavə də biz demək olar ki, özümüz də bütün burada bütün bizim milli bayramları keçirəndə biz uşaqlardan bir yerdə keçiririk. Bizdən ötürü vacibdir birinci növbədə. Çünki biz bu üç il ərzində çalışdıq üçün ham bütün bir Azərbaycanı, burada yaşayan Azərbaycanı bir-birinlə tanış eləmək. Çünki onlar həqiqətən də bir-birini demək olar ki, çoxsa bir-birini tanımırdılar. Moldova это страна, в которой традиции, миролюбивость, воспитанность народа настолько гармоничны, что Молдова elə bir ölkədir. Orda adət ənənələr, sülhsevərlik, xalqın tərbiyəsi o qədər yüksəkdir ki, bu amillər onu çox millətli ölkəyə çevirib. Moldova ərazisində yaşayan digər xalqlar fəxrlə deyə bilərlər ki, onlar bu ölkənin vətənpərvərləridir. Çünki Moldova ali təhsil almaq, işləmək üçün burdakı hər kəsə öz resurslarını verir. Burada yaşayan azərbaycanlılar Moldova xalqının nümayiş etdirdiyi qonaqpərvərlik və hörməti yüksək qiymətləndirirlər. Очень сильно ценим гостеприимство, любознательность и уважение молдавского народа к нашему народу. По профессии я врач, судебно-медицинский эксперт. Mən ixtisasca tibb ekspertiyəm. Dövlət Tibb Universitetinin Məhkəmə Tibb Kafedrasının müəllimiyəm. Mən diasporun qurultayında həm texniki, həm iqtisadi, həm də pedaqoji sahədə çalışan çoxlu azərbaycanlılarla tanış oldum. Moldovanın rəsmiləri və ictimai fəalları da azərbaycanlıların fəaliyyətini qiymətləndiriblər. Ölkənin Hakim Hərəkat və Həmrəylik Partiyasından deputat Vitaliy Jakot bildirir ki, onların partiyası seçkili orqanlarda iştirak eləmək üçün digər etnik qruplar kimi azərbaycanlıların da üzünə açıqdır. Sadəcə özlərindən təşəbbüs lazımdır. У нас замечательные отношения. Мы очень много проектов задумываем совместные. Azərbaycanın Moldovadakı səfirliyi ilə çox gözəl münasibətlərimiz var. Biz birgə layihələr planlaşdırırıq. Azərbaycan diasporu cəmiyyətin həyatının bütün sahələrində iştirak etməyə çalışır. Mayın 21-də prezidentimiz parlamentdə çıxışı zamanı Avropaya inteqrasiya barədə elan verdi. Moldova Azərbaycanlıları Konqresi də bu prosesdə fəal iştirak etmək niyyətini açıqlayıb. Bu bizim üçün çox gözəl bir haldır ki, Azərbaycanın simasında gözəl dostlarımız var. Azərbaycanskaya diaspora. Qeyd eləyək ki, son vaxtlar Ukraynada gedən müharibə səbəbindən Moldovaya daha çox təhsil arxasınca gələn azərbaycanlı tələbələrin sayı artıb. Amerika Birləşmiş Ştatlarının 500 vətəndaşı rəsmi Moskvanın qara siyahısına daxil edilib. Rusiyaya girişi qadağan edilənlər arasında keçmiş prezident Barack Obama da var. Amerika Birleşmiş Ştatlarının keçmiş prezidenti Barack Obama'nın Rusiyaya girişinə qadağa qoyulub. Məlumata görə onun adı Rusiya Xarici İşlər Nazirliyinin stop siyasına salınıb. Buna səbəb kimi Ağ Evin keçmiş rəhbərinin Ukraynanı dəstəkləməsi əsas gətirilib. Rusiyaya girişinə qadağa qoyulan tək Barack Obama deyil, rəsmi Moskva Amerika Birleşmiş Ştatlar administrasiyasının müntəzəm olaraq tətbiq etdiyi sanksiyalara cavab olaraq daha 500 Amerikalı üçün də ölkəyə girişi bağlayıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin məlumatında deyilir. Sanksiya siyasında müxtəlif səviyyəli icra hakimiyyətinin hazırki lideri, Ağ Evin Rusiya üzrə kuratoru Nina Yankoviç kimi məmurlar da var. Bununla yanaşı siyahıda Ukrayna ilə əməkdaşlıqda ittiham olunan hərbi sənaye kompleksi şirkətlərinin rəhbərləri yer alıb. Ermənistan şirkətlərinə Amerika Birləşmiş Ştatlarının sanksiyaları tətbiq edilib. Səbəb isə həmin müəssisələrin Rusiya şirkətləri ilə sıx əlaqədə olmasıdır. Amerika Birləşmiş Ştatları Ermənistanın müəssisəsinə və bu ölkədə qeydiyyatdan keçən daha bir neçə şirkətə sanksiya tətbiq edib. Sənəd Amerika Birləşmiş Ştatlarının federal reyestrində dərc edilib və mayın 23-də qüvvəyə minəcək. Amerika Birləşmiş Ştatları Ticarət Nazirliyi Ermənistanın Medisar şirkəti də daxil olmaqla 71 müəssisəyə qarşı ixrac məhdudiyyəti tətbiq edib. Məlumata görə Ermənistanda qeydiyyatdan keçən bir neçə şirkət, o cümlədən Taco MMC və Milur Electronics MMC Amerika Birləşmiş Ştatlarının Rusiya əleyhinə sanksiyalarına məruz qalıb. Digər şirkətlər Rusiyanın 69 müəssisəsi və Qırğızıstanın Troya şirkətidir. Qeyd edilir ki, Ermənistan şirkətlərinin siyahıya salınmasına səbəb
edib. Onların hərəkətlərinin, məhsullarının son alıcısının kim olmasının yoxlanılmasının uğurla başa çatmasına mani olması olub. Ermənistanın bir sıra şirkətləri Rusiyanın Amerika Birləşmiş Ştatlarının sanksiyaya məruz qalan müəssisələri ilə sıx əlaqədədir. 4 ildən sonra Rusiya ilə Gürcüstan arasında aviareyslərin bərpa edilməsi Tbilisidə kütləvi etirazlarla qarşılanıb. Havalimanına avtomobil yürüyüşü edən narazı gürcülər Avropa-Ukrayna bayraqları dalğalandıraraq Rusiyanın terrorçu olduğunu bildiriblər. Mayın 19-da son 4 ildə ilk dəfə Moskva-Tbilisi reysi ilə təyyarə Tbilisi Beynəlxalq Havalimanına eniş edib. Günorta saatlarında Gürcüstanın paytaxtına çatan Rusiyanın Azimut Avia şirkətinin təyyarəsini Tbilisi'də bir qrup etirazçı qarşılayıb. Xoş gəlmədiniz şuarıyla paytaxtın Mərkəzi Respublika meydanından Tbilisi Beynəlxalq Havalimanına avtomobil yürüyüş edən narazı gürcülər yol boyu Rusiya əleyhinə mahnılar və şuarlar səsləndirərək Avropa, Ukrayna eləcə də Gürcüstan bayraqları dalğalandırıblar. Yürüyüş iştirakçıları havalimanının qarşısında toplanmış digər etirazçılara qoşularaq üzərində Rusiya terrorçu ölkədir, xoş gəlmədiniz və digər şuarların yazıldığı plakatları tutublar. Bugün uzun illərdən sonra bizim Rus hökumətimizin icazəsi ilə Putinin viza verdiyi Avropa İttifaqı tərəfindən sanksiyalanmış Azimut Avia şirkətinin təyyarəsi Tbilisiyə eniş etdi. Bizim Rus hökumətimiz Gürcüstanı və Gürcü xalqını ruslaşdırmaq istəyir. Biz buna imkan verməyəcəyik. Ruslar bilməlidirlər ki, onlar burada rahat ola bilməyəcəklər. Onlar Putinin qulları, Gürcüstanın işğalçıları və Gürcüstanın düşmənləridir. Bugün Rusiyadan Gürcüstana uçuşlara, sanksiyalanmış Rus hava şirkətlərinin ölkəmizə olan reyslərinə etiraz edirik. Bu, Gürcüstanın ruslaşdırılması istiqamətində atılan bir addımdır. Gürcüstanı siyasi, iqtisadi və ideoloji olaraq Rusiyaya daha da bağlamaq istəyirlər. Buna etirazımızı hər zaman davam etdirəcəyik. Rusiya təyyarəsinin eniş etdiyi Tbilisi Beynəlxalq Havalimanında xüsusi təhlükəsizlik tədbirləri görülüb və əraziyə çox sayda polis cəlb edilib. İlk birbaşa uçuşla Gürcüstana gələn Rusiya vətəndaşı isə Gürcüstanda bu cür qarşılanacağını təxmin etdiyini bildirib. Rusiya Gürcüstanı sevir. Mən xalqı deyirəm. Siyasətdən danışmıram. Siyasət başqadır. Mən istərdim ki, xalq bu iki amili qarışdırmasın. Gürcüstanda belə qarşılanacağımızı təxmin edirdim. Anlayıram ki, ümumi itkiləri olanlar var. Onların itkiləri ağırdır. Ancaq şəxsən mən və milyonlarla mənim kimisi itirməyib və başa düşmürlər. Başa düşmürlər ki, siyasətdə baş verənlərə görə xalq günahkar deyil. Havalimanında təşkil edilmiş etiraz aksiyasında hüquq mühafizə orqanlarının əməkdaşları ilə etirazçılar arasında qarşıdurmalar da yaşanıb. Nəticədə bir neçə etirazçı polis tərəfindən saxlanılıb. Hələlik çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşərik.